Ukraynalı döyüşçülərin ölkənin şərqində cəbhə xəttində döyüşlər arası fasiləsini əks etdirən görüntülər yayılıb. Telegram kanallarında yayılan kadrlarda döyüşçülərin yerləşdiyi ərazini yoxlaması və növbəti döyüşə necə hazırlaşması görüntülənir. Matka Boja! Not bad, okay. Да. В Кислов? В ту сторону? Нет, вот у на трассу выезжающие. Я разумею. Там еще российские войска стоят. Я могу даже подсказать, где. Короче, заезжай. Да-да. Бля.